yazıdan da gördüyünüz kimi bir şəhər və 24 saat olaraq bu dəfə sizi o qızdan salamlayırıq. Keçən dəfəki səfərim əslində qışa təsadüf etdiyindən yayı mənə çox maraqlı gəlmişdi və indidən yol boyu gördüyümüz yaşıllıq məni özünə cəzb etməyə başlayır. Məni isə Oğuzun mətbəxi cəzb edir. Belə getsə, maşına da minə bilməyəcəksən. Səndən qabaq göbəyinlə salamlaşıram. Bugün sabah deyirəm, azadlığını elan eləyib fərq kimi yaşamağa başlayacaq. 24 saatinin bir dəqiqəsi geridə qaldı. Sərf eləmədi hə sözüm. Yaxşı, vaxt itirməyək, qaçdıq. Oğuz rayonu Azərbaycan Respublikasında inzibati rayon kimi 8 avqust 1930-cu ildə təşkil edilib. 1956-1959-cu illərdə və son illər rayonun ərazisində aparılmış arxeoloji tədqiqatlar nəticəsində əldə edilmiş maddi mədəniyyət nümunələri təsdiq edir ki, bu ərazidə neolit və eneolit dövründən insanlar toplu şəkildə məskunlaşıblar. Rayon ərazisində arxeoloji və memarlıq abidələri, o cümlədən kurqanlar, antik dövrə aid qalalar, orta əsrlərə aid yaşayış yerləri mövcuddur. Yaşıl təbiəti ilə yay mövsümündə turistlərin ziyarət yerinə çevrilir. İzləyicimiz tapşırıq əvəzinə yazıb ki, Oğuzdakı müqəddəs Yelisey Basilikası Avropadakına bənzəməz. Yəqin ki, o bizim gəlib buranı görməyimizi istirdi. Gəldik, baxdıq və təəssüflə deyə bilərəm ki, bəli, doğrudan da Avropadakılara bənzəmir. Tarixi abidə hər an çökəcəkmiş kimi ayaqda dayanır. Oğuz udilərinin ibadətgahı sayılan müqəddəs Yelisey adına Alban məbədi şəhərin cənub şərqində yerləşir. Məbəd kiçik, tək zallı bazilika tipli kilsədir. Onun yaşayış məntəqəsindən aralı, çox kiçik ölçülərdə tikilməsi apostol tipli kilsə olduğu ehtimalını doğurur. Məbədin binası düz bucaqlı formada tikilib. Bu abidə Xristiyan kilsəsinin müqəddəslərindən biri olan Yeliseyin şərəfinə inşa edilmişdir. Alban tayfalarından olan yerli udinlərin ibadət ocağı olmuşdur.
Maraqlıdır ki, bazilikanın tarixi barədə, neçənci əsrə aid olması barədə heç bir məlumat yoxdur. Və zənnimcə, baxımsızlıqdan bu hala düşmüş bazilikanın çox ömrü qalanı oxşamır. Oğuz rayonunun ərazisində 40-dan çox qədim yaşayış məskəni var. Elə ona görə də bura gələn turistlər, qonaqlar buranı Qobustan kimi səma altındakı muzey də adlandırırlar. Və onu da qeyd eləmək istəyirəm ki, 1915-ci ildə məhz Oğuzda ilk arxeoloji tədqiqat işləri aparılmışdı. Hələ də tədqiqatlar davam edir. Və buradakı ən qədim abidələrdən biri Xaçmaz Gavur qalasıdır. Xaçmazda deyil, Oğuzdayıq. Xeyr, biz elə məhz Xaçmazdayıq. Ay qız, İndicə Oğuzun girişində salamlaşmadın. Xaçmaz nədir? Əgər sizdə qartal kimi təəccüblənirsə, onu qeyd edeyim ki, Oğuzun ən qədim, ən böyük kəndlərindən biri Xaçmaz kəndindir və hətta buradan Bakıya, Gəncəyə birbaşa avtobuslar da çıxır. Onda Bakıdan Xaçmaza gedən avtobusa minsəm, sürücüdən soruşam ki, hansı Xaçmaza gedir? Qartal, məndən soruş da, yəni biz sənə yol yoldaşı olmuşuq. Axırıncı dəfə Avropadan Bakıya bilet aldığın kimi alacaqsan. İstəmirəm, sağ ol. Tapşırıqda soruşurlar ki, Mirzə Fətəli Axundovun Hekayət Molla İbrahim Xəlil Kimyagər komediyasında hadisələr Oğuzda harda cərəyan edir? Hadisələr Oğuzun ən böyük kəndlərindən olan Xaçmazda cərəyan edir. Biz hal-hazırda ilə Xaçmaz kəndindəyik. Burada Balaşım deyə bir yaşayış məskəni var. Balaşım yaşayış məskəni Xaçmaz kəndində, çayın digər sahilində və meşəli ərazisindədir. Oğuzun rayon mərkəzindən ən uzaqda yerləşən kəndə çatdıq. Bu kənd həmçinin hündürdə yerləşən son yaşayış məntəqəsidir. Deyilənə görə maraqlı əfsanəsi də var. Yenə başlayacaq cindən əjdahadan. Yox, əminəm ki, bu dəfə diqqətini cəlb eləyəcək. Aha, maraqlı gəldi. Nədir o elə? Əfsanəyə görə bu kənddə civə qızıl yataqları var. Di salamatka! Qartal, əvvəlindəki əfsanə sözünü eşitmədi heç. Kənd 1160 metr hündürlükdə yerləşir. Oğuzun ən ucqar dağ kəndinin əsas sakinləri ləzgilərdir. Ərəbcə filfil sözündən götürülüb, yabani istiot mənasını verir. Həmçinin sakit, təmkinli insanların yaşadığı yer kimi də izah edilir.
Tapşırığım öz füsünkar təbiəti ilə seçilən Filfilli kəndini görməkdir. Bura həqiqətən çox gözəldir. Mütləq buranı gəlin, gəzin. Bundan yanaşı, burada tarixi məkanlar da var. Ərazidə 17-18-ci əsrlərə aid olan Qalabaşı yaşayış məskəni, ərazinin şimalında yerləşən erkən orta əsrlərə aid Oğuz qəbristanlığı yerləşir. Eyni zamanda ərazinin şimal şərqində Surxayxan qalası var. Axı, mən qızılı axtarırdım. Sən niyə məni buralara gətirdin ki? İstədim ki, gəlib özün görəsən də sonra səni sübut eləmək olmur. Yəni, indi gör ki, tapşırığı yerinə yetirirəm. Qızılı tapandan sonra nə inirəm sənə cəza verməyi? Qartal, sən ümumiyyətlə əfsanə nədir bilirsən? Sən bizim qonşulardan tanıyırsan. Adətən bölgələrimizə səfər edəndə sizdən soruşuruq ki, nəyin dadına baxaq. Bu dəfə də izləyicim deyib ki, Oğuz'a getmişkən bax gör orada nəyin dadına baxa bilərsən. Əslində Oğuz'un mətbəxi digər bölgələrimizdə kimi çox zəngindir. Fərqli aş növləri, qutab növləri var. Amma bu dəfə yeni bir şeyin dadına baxacaq. Bizə dedilər ki, yemək növlərindən şapalağın, turşu növlərindən isə kolbaşının dadına baxsanız əl olar. Baxaq. Əslində şapalağa kebabın bir növüdür də deyə bilərik, ancaq manqalda hazırlanılmır. Hətta deyərdim ki, bir növ steyka daha yaxındır. Onu da xatırlatmaq istəyirəm ki, Oğuz və Şəki kimi bölgələr bir-birinə yaxın olduğundan mətbəxlər də bir-birinə oxşuyur. Məsələn, döyməci yadınızda da Şəkidə dadına baxmışdım, onun burada da var və döyməci ilə şapalaqla bir yerdə yiyə bilərsiniz. Oğuz'a gəlmişsə mütləq dadına baxın. İndi kol dibi deyilən turşun dadına baxacağım. Pərpətəyin turşusuna oxşuyur, ancaq bu fərqli bir bitkidir, çox dadlıdır. Mən başqa bölgəmizdə yeməmişəm demək olar ki, birinci dəfə dadına baxıram. Çox bəyəndim. Əslində, yeməkdən sonra başa düşürsən ki, nə qədər yorğun uymuşsan. Deməyə, gedirəm başımı atam yatam. Başını niyə atırsan ki, rahat uzan yat da. Ay, rəyim, bu nə zarafat idi? Sən eləyəndə olur, mən eləyəndə olmur. Bu da sənə zarafat, yaxşı oldu. Mən gedirəm yatmağa. Gecən xeyirə. Sənlə,
nə xeyirli gecəm olacaq, nə də xeyirli gündüzüm. Oğuz rayonu tarixinin maraqlı nişanələrindən biri də Yaqublu kəndi yaxınlığında Kərimli kənd bələdiyyəsinə aid olan torpaqlarda yerləşən kurqanlardır. Kurqanlar çölü adlanan bu ərazidəki kurqanların 9-dan 5-i indiyə qədər öz formasını saxlamış, 4-ü isə təsərrüfat işləri aparılarkən yerüstü hissəsi məhv olmuşdu. Kurqan nədir ki? Deyirəm axı, nə olduğunu bilsəydin mənə gəlməzdin. Nədir ki? İnan mənə elə bilməməyə yaxşıdır. Gəl gəzək, gəl. Son 2 ildə həmin bu ərazidə geniş miqyaslı arxeoloji qazıntı işləri aparılmış. Eramızdan 1500 il bundan əvvələ aid qədim əşyalar tapılıb. Kurqanlarda aparılan arxeoloji qazıntılar zamanı yalnız Azərbaycanın deyil, həm də regionun tarixinin öyrənilməsi üçün maraqlı, nadir arxeoloji materiallar üzə çıxarılmışdı. Kurqanlardan birinin ölçüsü 12 metrdir. Həmin ərazidən gildən düzəldilmiş quş və ilan fiqurları, eramızdan əvvəlki minilliklərə aid 100-ə qədər qab, mis, tunç, sümükdən hazırlanmış ox ucları, tunç və misdən hazırlanılmış əşyalar, qızıldan hazırlanılmış öküz maskası da aşkarlanıb. Kurqanın üstündə günbəz də tikilib. Kənarlardan bu günbəzlərə görə fərqlənirlər.
Şəhərə gəlmişiksə, parka da baş çəkək. Görək, Oğuz sakinləri istirahətlərini harada edirlər. Oğuz Mədəniyyət və İstirahət Parkı 2011-ci ildə istifadəyə verilib. 2 hektar ərazini əhatə edən parkda yaradılmış 120 yerlik amfiteatr mövcuddur. Günbəz formasında 12 istirahət gülşəsi var. Axşamlar insanların toplandığı parka hər parkda olduğu kimi fəvvarələr sərinlik bəxş edir. Oğuz parkını bəyəndin? Əslində bəyəndim, amma çox belə möhtəşəm bir park deyil də. Niyə ki? Heç nəyi də bəyənmir. Mən bəyənmirəm. Sən bəyənmirsən, heç vaxt. Bəs niyə yol boyu deyinirdin? Deyinirdim ona görə ki, insanlarımızın bir çoxu tarixi abidələrimizi qorumur, hətta bəziləri heç tanımır da. Yaşadıqları torpaqların bu qədər zəngin olduğundan xəbərsizdir. Doğru sözə nə deyəsən? Oğuzdakı səfərimiz də buradaca yekunlaşdı. Yola çıxmaq zamanıdır. Növbəti şəhərin 24 saatında görüşmək ümidi ilə. Salamat qalın.